qanunsuz ölkənin qanunsuz vətəndaşları, qanunsuz məmurlar bəsdirində siz bizi bura yığdınız. Yunus Səfərovu ömürlük hökm oxu, daha doğrusu prokuror istədi. Mahirə 20 il, Rasimə 20 il. Sonra Ceyhun Qurbanova 18 il, Firutin Zeynalova 19 il. Cəfər Zalova 19 il, Ceyhun Salahova onlar yani dayan alem karşıtı birbirine hiç cür yani ben onları qeyd eləyə bilmədim. Yani bu cürlə bu insanların hiçbir günahı olmadan siz bunları gətirib burada otuzdurmuşsunuz. Biz Mədət Quliyevə görə, Zakir Qaralova görə, Xanlar Vəliyevə görə, Elmar Vəliyevə görə niyə kütlələrə düşməliyik? Bəs durun da, insanlar niyə cana yığırsınız, insanları niyə həyatlarını, niyə anam məhkəmə zalında övladını gözünün qabağında pis olmalıdır? Buradan yenə də mən istəyirəm, Zakir Qaralov, elədiyim bu cinayətlərin hesabını mütləq verəcəksən. O məhkəmədə Zəfərin, Mahirin, Firitunun hamısını yerinə sən oturacaqsan. O məhkəmə biz şahid kimi gəlib səndən şikayətli olacaq. Bu qədər belə bir şey olar. Bu, ya istintaqda yazılıb ki, silahı hardan gətirib Zəfər? Yazılmışsa zibil qabını asılmış torbadan götürüb. Ay yazıq, ay zavallı, ay rəzil. Zibil qabında silahı kim asıb? Get tap gətirdi, onu çıxardı ortalığa da. Zəfər Zalovun qardaşı sən alçada, sən şərəfsizə görə şəhid olub. İndi qayıdıb deyirsən ki, Zəfərin qardaşı Qarabağdan silah gətirib Yunus Səfərə var. Ay yazıq, ya insan gəlməyib, meydi yoxdur. Atası boş torpaq üstü ağlayır. Qutarın da. Zana yığdınız axı bizi. Nə qədər biz səsimizi qaldırmalıyıq. Niyə görə kişilər, naməhrəmlər mənim səsimə qulaq asmalıdır. Sən şərəfsiz Xanlar Vəliyevə görə. Sən şərəfsiz Elmar Vəliyevə görə. Oh. Nəyə görə bir ailənin, bir oğlun əlində qanda anasının yanında vurulmalıdır. Oh. Elmar Vəliyev Gəncədə at oynadan da hara baxırdı Zakir Qaralov? Hara baxırdı bu ölkənin prezidenti? Mən o məhkəmədə mütləq cavab verəcəksiniz. Mütləq cavab verəcəksiniz. Cürat abim, deməli, məhbuslar bəs bu prokurorun bu qədər iş istəməsində münasibətlər necə oldu? Məhkumlar, yəni, zalimə heç vaxt boyun əyməyiblər, əyməyəcəklər də. Allahın ədalətinə güvənirik. Allahın ədaləti bu zalimlərin ədalətindən daha böyük, daha güclüdür. Biz mütləq qalib gələcəyik. Nə qədər orada hökm oxuyurlar oxusunlar. Hakim də çıxıb, Əfqan Hadiyev də çıxıb orada nə istəyir oxusun. Amma uşaqlar, onlar orada yəni, verilən hökmü qədər qalmayacaqlar. Bunu siz də yaxşı bilirsiniz. Biz də susmayacaq. Nə qədər susturmaq istəsəniz də susmayacaq. Ədalət öz yerini tapana kimi var. Biz babanın küçələrdə də olsa bağıracaq. Harada prezident aparatının qabağında yatmaq varsa günlərlə. Orada da yatacaq. Amma bu ölkənin rəhbəri kimdir? Vəzifəliləri kimdir? Hamı çıxacaq qabağımızda cavab verəcəklər. Mütləq cavab verəcəklər. Məhbusdan heç bir problemi yox idi. Allahın ədalətinə güvənirlər. Baxam, sizin səsiniz məhkəmədə qalıqda. Mənim səsim gəldi, mənim privatkam tutdu oradan. Mənim oğlum bir toyuq başı kəsinən uşağa 20 il işlərlər. Hara baxır İlham Əliyev. Biz istəyirdik ki, bunu araşdırsınlar təzdəndən. O cürə uşağa, o cürə tərbiyə vermişəm mən, şəhid vermişik. Hara baxır o, bu məmurlar öz başlar. İnsan nə iş görə bilər ki, ona 20 il iş verələr. 20 il iş verir. Adam öldürənə 6,5 iş verir. Heç nə eləməyən 20 il iş oxuzlar. Zakir Qaralovun balası ölsün. Orxan Hacıyevin balası ölsün. Məmurların, aidiyyəti qurumların hamısının balası ölsün. Allahların belasını versin. Mənim uşağıma, gül kimi uşağıma 20 il iş nə deməkdir? 20 il iş uşağım orada ürəyə getdi. Mənim burada ürəyim getdi. Bəsdirin bizim uşaqları bu oyunu, siyasi oyunlarına qurban edin. Bəsdirin. Mənim canımda nə qədər can var. Dilim söz tutur, ayağım yer tutur. Ömrümə nə qədər qalıb bilmirəm. Mən dayanmayacam. Mən dayanmayacam, biabır eləyəcəm. Medyalardan yığışmayacam. Bizim uşaqlarımıza ədaləti qərar verin. Uşağa 20 il iş nə deməkdir? Nə deməkdir 2 dənə körpə uşaq var? O 20 il hökmü istəyən prokuror deyil. Əmindir ki, o 20 il o vəzifədə qalacaq. Və hakim Əfqan Hacıyev əmindir ki, 20 il orada kreslosunda oturacaq. Və digər qalxdıqca laf yuxarıya kimi əmindirlər. 20 il bunlar hakimiyyətdə qalacaqlar. Bunlar vəzifədə qalacaqlar. Sabahlarını ümid olmayan insanlar var. Yəni o vəzifəyi yapışmıyor. Düşəcəksiniz o vəzifədən. Yəqin bu gənci işinə gələn Zakir Qaralova şərəf ordeni, şərəfsiz bir insana şərəf ordeni verib, tərtib edib işdən çıxartıb, məhz göndərdilər.
Bak bu gənci işinə görə verdilər Zakir Qararova. Mədət Quliyevə medallar verdilər. Nəyə görə verdilər? Gəncəlləri öldürdüyünə görə verdilər. Yunus il yarım axtarışda olub. İl yarım axtarışda olub Yunus Səfərov. Niyə gəncə məhbusu, gəncə polisləri bir dənə Yunus Səfərovu tapa bilmirdilər, tuta bilmirdilər. Hər bir dənə polis işçisi məsuliyyətə cəlb olmayıb. Nəyə görə? Nəyə görə? Nəyə görə bizim balalarımızı tutub, onların yerinə bizim balalarımızı tutub. Siyasi qurbanlarını, siyasi oyunlarına qurban edirlər. Mənim uşağım 12-ci ildə əskərlikdə olub. Deyir, 12-ci ildə bunlar sular, haradan gəldilər, haradan gəldilər. Silah sursa, nə silah sursa çıxın. Mənim uşağımın evindən cəmi 2 dənə qurbara deyirdi bir xanadan gətirib. Onu da özləri gətirib oraya qoyub, oradan da götürüblər. İndi gətir silah sursa, sursa yığırlar. Mənim uşağım səhər gedirdi, şey, axşam gəlirdi evinə. Bu harada silah sursat yığdı, nə istiyordu, harada qruplaşdılar var, uşaqları tanımır. Məhbus uşaqlarının burada tanış olub mənim uşağım. Nə tər qruplaşmadan söhbət gedə bilər, nə tər qruplaşmadan söhbət gedə bilər. Mən bir daha təkrarən müraciət edirəm, bizim uşaqlarımıza ədalətli qərar versinlər. Onlar 20 il oxumaqla deyil. Mən dayanmayacağım, mən dünyanı dağıdacağım. Valla özümü də öldürəcəm, dünyanı da dağıdacağım.